rayon qeydiyyatı olan nəqliyyat vasitələrinin Bakı şəhərinə daxil olması ilə bağlı hər hansı bir məhdudiyyət nəzərdə tutulmayıb. Bayaq da qeyd elədiyim kimi, postlarda saxlayıb bir-bir nəqliyyat vasitələrinin yoxlanılması belə bir fikir yoxdur. Sadəcə olaraq, tədbir keçirilən ərəfədə, tədbirin keçirilməsi ilə əlaqədar bəzi yollarda məhdudiyyətlər tətbiq olunacaq və onun üçün bu xidmətin təşkili qaydasında nəzarət, yəni onsuz da yol polisləri gündəlik olaraq xidmət edərkən də belə postlar var və tədbir dövründə bu postların yeri ola bilər, tədbirin gedişatına uyğun təşkil olunacaq və postlarda nəqliyyat vasitələrinin yəni sayının azaldılması nəzərdə tutulur. Yəni belə deyim ki, alternativ yollar təqdim olunacaq. Əgər sürücülər o yollardan istifadə edib gedə bilərlərsə, yaxşı olar ki, həmin o alternativ yollardan istifadə olsunlar, etsinlər. Yox, əgər həmin istiqamətdə mütləq getməlidirlərsə, təbii ki, məhdudiyyətdə fasilələr olacaq. Həmin məhdudiyyət bitəndən sonra yollarına davam edə biləcəklər.